Bak gördüğünüz bu ağacdır. Bu pramuy öz evim qonşunun həyətinə düşsə, damına düşsə, yəni ki buna bir reaksiya verən yoxdur da, hər yerə müraciət eləmişəm. İcra, şəhər soveti, yaşıllaşdırma. Gəlib baxan yoxdur da, yəni ki maraqlanan yoxdur da. Xahiş edirəm sizdən də bu ağaca bir əncam çəkin. Evdə iki körpə uşaqlar yaşayır. Külək olanda qorxusundan uşaqlar qalmır. Mən özüm qala bilmirəm, yaşlı adamam. Sonra ailə başçımı itirmişəm. Yəni ki, buna bir reaksiya verin də.